Uşaklar, eşitim sabah kar yağacak. Oy bile. Oy, gördünüz mü bez pantov yumurtaydı? Kaka, sen bir tane götün kafızı böyle gör, şeyim orada kalmıyor. Sen indi beni ağaras içine sarıyıfsan? Peyser pingvin. Salam, ben nece doğuldum? Dadan birinci yere töktü, anan da senin yerden şpagatta götürdü. Ha? Cimmy, demişəm elə peyser zarafatlar eləmə. Dünyanın ən götü qırıq və piş pingvinləri. Bunlar hər sıçışə qulluq edir. Hapanın ağırıdə şəhlələr. Mama, mal tursiqa. Sən öl götünlə qiril pişirəcəm. Ya da ki, gözünü büzüğünə tikəcəm, dünya dombalı bağaçsan. Getirlər, seks planım var. Giri totuşun ananın tötüşünü dağıdıb, məhliyyə dosturub çıxırıq. Totuşun ortancıl nəvəsi Qafqaz Maqam. Mərslə Liboy oğlanla sikişirəm, dördü dərə sikirdirəm. Fafi, trikordskini çıxart. Mələ gəlirsən, dayıqdan əmələ gəlirsən. Mənim özüm mutilmədə çəkilmişəm, qırmızı papaq canavarda. Qırmızı papanın rolundayam, sonra... Gəzəlimə soxma. Tutun onları! Bu pingvinlər çünki kimidirlər. Çünki onlar 4 dəfə anal seksin məhsuludur. Mama hamilə olanda ayağımın altına nasıl peyser yalıyırdı. Ananın bu mahnı ilə yoldan çıxartdım. Danış toxumunu sikim, səni qandon əvəz işlədəcəm. Ay, onun rəngi ruhu qaçdı. Əbüs idi. Analarına 8 martda qandan olan oğraşlar. Sizin göbəyinizi kəsən həkimin ölüsünün görünə şəhriyi. Əlimi götünə soxacam, poxundan muncuq tapaşsan. Oy, bilə, kayfı var.